Salam qızlar, necəsiniz? Ümid edirəm hamınız yaxşısınız. Mən də yaxşıyam. Mənim kuxnama baxın, nə haldadır. Yenə başlamışam mən təmizlik eləməyə, amma işlər heç bitmirlər. Qızımla getdik, biraz bazarlıq elədik, gəldik. Dedim, biraz geyimləri zad atım, yuyulsun, paraşokum bitmişdi. Xəngəllərim var idi, satdıq. Onları dedim, tez doğrayım, hazır eləyim. Sərim qurusunlar, yavaş-yavaş. Mən evdə quruduram xəngəlləri setkanın üstündə. Az olanda pəncərədə qurutmaq olur, amma çox olanda setkada qurutmaq olur da. Uşaqlar üçün də yemək pişirim. Qızlar, bu arada yəqin ki, siz də almışsınız. Hündüşka əti deyirlər. Yəni filesidir, sinəsidir. Mən ilk dəfə də alıram. Yoxlayacağım, baxım necə çıxır. Deyirlər, qatədə çox dadlı olur. Yoxlayacağım, görüm necə çıxır. Yaxşı çıxsa sizə də deyərəm. Çox qəşəng dadlı olur. Əslində belə özümü tərifləmək kimi olmasın. Yeməklər ümumiyyətlə dadlı olur məndə. Amma yenidən də ətdən baxır da. Necə olduğuna baxır. Oy, qablar heç qutarmaq bilmir. Yeduqcan çıxır, yeduqcan çıxır. Boşaldıram moykanı, elə də olur. Boşaldıram moykanı, elə də olur. Qatletin yanında biraz kartoşka da qızardım, dedim uşaqlar üçün. Yesinlər, həm də oğlumla mən pəhrizdə idi, yəni əlavə yemək yemirik, çörəkdən imtina eləmişik. Ona görə biraz ancaq qatlet, bir də çörək. Kartoşka üzrlə hesablayayım. Mən hərdən fikirləşirəm ki, ancaq mənim evimdə iş çox olur da. Amma hamı deyir ki, yəni bizdə də çoxdur. Amma mən, yəni işim heç bitməyi bilmir də, qızlar. Bilmirəm, sizdə də elədir, yoxsa yox. Amma məndə daha çox işlər çox olur da. Yəni işimi çatdıra bilmirəm. Əslində evdə olsam çatdıraram. Biraz çıxıram, gedirəm, zakazım olur, həll eləyirəm. İşlərimdən xaçsan gedirəm, gəlirəm. Bəlkə də ona görə çatdıra bilmirəm işlərimi. Çünki mən kuxnaya girsəm, axşama kimi ancaq burada oluram. Məsələn, saat 12-də girsəm, axşam saat 6-da ancaq qutarıb çıxıram kuxnada. Yəni, vaxt çox gedir. Şimdi arada qızım da mənə köməklik eləyir. Sağ olsun. Dərslərindən vaxt eləyib mənə kömək eləyir. Qızlar, yəqin siz də kotletin içinə kartoşka, soğan vurursunuz. Mən bir diş də sarımsaq vururam içinə. Həm dadlı olur onda, həm də biraz yaxşı olur. Burada içinə sumel xomeli qatıram. Kartoşkaya da biraz sumel xomeli qatıram. Sağ olsun, bir dənə qonşum var, Gürcüstandan gətirib mənim üçün. Pay gətirib. Çox qəşəng dadlı olur kotletə qatanda, kartoşkaya qatanda. Yaxşı olur. Yekunlaşmaq istəyirəm, amma hələ baxıram ki, qutarmaq bilmirəm işlərimi. Dedim, gedim biraz da salat düzəldim. Çünki tək kartoşka kotletin olmayacaq. Biraz da kələm salatı düzəldim. Kələm, biraz nar, kök qarışdırım. Çox dadlı olur, onda xoşuma gəlir. Həm pəhriz üçün yaxşıdır, həm də biraz tərəvəzi də, bu vaxtları biraz vitamin qəbul eləmək yaxşıdır.
tuzla qarışdırdım ki, bir yarım saat kimi saxladım qızlar. Yaxşı qəşəng özünü tutur. Suyunu sıxıram, qarışdırıram. Biraz da yağ atıram içinə, çox yox, azcana yağ atdım. Qarışdırdım ki, biraz sana çox mədəmizi yandırmasın da, limonuza da. Xəncərləri sərim biraz qurusun. Bir quru qurutmuşam, götürmüşəm. Bir də sərim qurusun. Yığım bunları. Axşama kimi inşallah yəqin 1-2 paket qurudaram. Yekunlaşdım ujaq. Axır ki qızlar, bitdi işim. Da mənim ləzzətli yeməyim, təmiz qoxunam. Çox qəşəng çıxıb yeməyim. Dadlı olub, salatım da. Kofe də dəmliyim, özümə içim. Çox sağ olun, məni dinlədiyiniz üçün təşəkkür edirəm. Abunə olmağı unutmayın.